Şəkərin ziyanları barədə çəkilən sənədli film gündəmə çevrilib. Son zamanlar uşaqlar arasında yayılan xəstəliklərin səbəbi olan şəkər haqqında geniş məlumatlandırma kampaniyası başlayıb. Onlardan biri də bu filmdir. Filmin baş qəhrəmanı, aktyor və rejissor öz üzərində 2 aylıq təcrübə aparıb və şəkərin fəsadlarını açıqlayıb. Şəkəri gördükdə beyin dərhal dopamin hormonunu istehsal etməyə başlayır və bizə onu yeməyimizi əmr edir. Bununla da enerji və süni sevinç hissi yaşayırıq. Növbəti mərhələ şirinyatı ağzımıza qoyub dadını hiss edirik. Beyin dərhal aptoidlər hormonunu istehsal etməyə başlayır və beta endorfinlər ifraz olunur. Şəkər qanda qlukoza miqdarını kəskin şəkildə artıraraq sevinc və şən hisslərə səbəb olduğu üçün uşaqların davranışlarına və psixi xəstəliklərinə böyük təsir göstərir. Müxtəlif növ nevroloji pozuntuları ağırlaşdırır, bağırsaqlarda fermentasiyaya, toksinlərin yığılmasına və allergik reaksiyalara səbəb olur. Bundan əlavə dişlərin və mühürlərin inkişafına mane olur. Film bir çox məktəblərdə və bağçalarda uşaqlara nümayiş olunub, planetimizin balaca sakinləri tərəfindən sevilib.